Moda incisənətin bir sahəsidir. İncisənət isə sərt qaydaları yox, yaradıcılığı sevir. Görəsən, bizim qadınlarımız və kişilərimiz geyim seçərkən hansı qaydalara riayət edirlər? Dəb onlar üçün nə qədər vacib bir amildir? Dəb özümə yaraşandır. Ona görə də bir o qədər maraqlanmıram. Amma həmişəki kimi əlvan rənglər belə fikirləşirəm. Yaşlı satılır, sarı satılır bu illərin dəbdə. Sonra nar çiçəyi rəngi satılır. Karalıva deyirlər, karalı satılır. Bu illəri ağ-qara rəngli geyimlər dəbdədir. Ümumiyyətlə ki, mənə yaraşırsa, mənəcə o dəbdədir. Siz dəblə çalışırsınız geyimlə? Çalışmıram, onca zövqə uyğun çalışıram ki, həmişə yaxşı görsənim. Bu, imkan daxilində dəblə çalışıram geyimlə. Çox sağ olun. Buyurun, sağ olun, sağ olun. Geyimlə bağlı çoxların riayət etdikləri növbəti mif, əlvan rənglərin bir-birinə uyğun gəlməməsi ilə bağlı. Məsələn, çox nadir hallarda kimsə cəsarətli addım ataraq, qırmızı ətəklə cəhrayı köynək geyindiyinə rast gələ bilərik. Amma sən demə, belə əlvan rənglərin sintezi heç də həmişə uğursuz alınmır. Burada riayət olunması əsas qayda düzgün material seçimidir. Məsələn, siz çəhrayı rəngli atlas köynəyi tünd qırmızı ətəklə geyinmək istəyirsinizsə, mütləq ətəyi də atlas parçadan tikdirin. Görək tanınmış modelyerlər bu ilin dəbi ilə bağlı hansı tövsiyələr verir. Belə ki, 2013-cü ilin yay mövsümündə həndəsi ya da çiçək naxışları aktualdır. Xüsusilə bu rəngləri bir yerdə istifadə etmək mövsümümüzün trendləri arasındadır. Qırmızılar, sarılar və narıncılar bu mövsümün ən diqqət çəkən rəngləridir. Həmçinin şaquli istiqamətli zolaqlar, romblar, qarmaqlı həndəsi elementlər parçaya ritmik və dinamik ahəngdarlıq verir. Odur ki, dəb aləminin köhnəlmiş qaydalarına əməl etməkdənsə, geyim seçimi zamanı bədən ölçülərinizi, getdiyiniz yeri, iş rişiminizi və xarakterinizi nəzərə alın. Ekstravagant və cəlbedici görünməkdən çəkinməyin. Əsas məsələ özünə yaraşanı, rahat olanı geyinmək və bundan məmnun olmaq. Könül Əliyeva, Yusif Elmanoğlu, Vizyon TV.